Təcrübəli arıçı Həsən Rəşidovun 210 arı ailəsi var. Regionun iqliminə uyğun olaraq təsərrüfatında Boz Qafqaz və Karpat arı cinslərindən yararlanır. Müsahibin bildirir ki, Boz Qafqaz cinsləri dağlıq zonada daha çox effekt versə də, bu arı növündən digər ərazilərdə də bal alma mümkündür. Karpat arı cinsləri isə artım üçün xüsusi rol oynayır. Boz Qafqaz dağ arısıdır. Təmiz deməli, yetişdirmək olsa varını, üstündə genetikanın təmiz məşğul olmalarında orada. Almaq olur. Onun mənfi cəhətləri odur ki, qışlamanı zərif keçirir. Çürümə xəstəliyində çox belə asanlıqla keçir o vaxt. Yani, qaldı ki, məhsuldarlığı superdir. Krainski var, sort arı, cins arı. Ondan bir iki ailə var məndə. Çox belə məhsuldar arılar da olardı. Arıçı bu sahədə yüksək məhsul götürmək üçün mütaliyənin vacibliyini də xüsusilə qeyd edir. Arıçılıqda dünya təcrübəsi ilə yaxından maraqlanan müsahibim hazırda Karpat arılarının Alp dağlarında məskunlaşan və almanlar tərəfindən adada yetişdirilən yeni cinslərinin bizim regionda da məhsuldar ola biləcəyini düşünür. Vaxtı ikən hər zona öz regionlaşdırılmış arılar olub. Bizim üçün Qafqaz, misal üçün Krasnodar vilayəti üçün Kuban arıları, Qafqaz arıları. Bu Karpat arıları Karpat dağlarında, bilirsiniz, Lvov, əsas onun vətəni Lvovdur. Karpat sortunun, yəni Alp dağlarında tarixən deməli milyon illər əvvəllər Alp dağlarında şey olmuş, məskunlaşmış arı növüdür o. İndi o zonada onu Krainski deyirlər. Sırf onunla elmi şəkildə, laboratoriya şəklində alimlər məşğul olub belə bir sort yetişdirirlər. Həmən Karpat arısı deyə. Vay. Bu dağa da dünyaya ən belə cins, həm məhsuldar, həm hər cəhətcə xəstəliklərə dayanıqlı bir növ kimi dünyaya satılır. Sahibkar hər mövsümdə damazlıq işini də həyata keçirir. Dağ arxana 100 arıdır. Qeydə alınır orada, ilin mövsümün axırında çot aparılır. Dağ bu arı mənə bu il nə qədər bal verib. Ha. Baxırsan orada, görürsən ki, biri hamından üstündür və yaxud üçü hamından üstündür, beşi. Onlardan deməli toxum götürüb erkən yazda gücləndirib arını. Həmin arının, yəni məhsul çox verən arının, ana arının toxumlarından götürüb yetişdirirsən, analar yetişdirir. Və onunla da nükleus parkı deyirlər ona, anaları yetişdirən qablar olur. Yetişdirib maylandandan sonra anaları dəyişir. Dünya təcrübəsində müasir arıçılıqda tətbiq edilən yeniliklərdən biri də pavilyon sistemidir. Bu sistem məhsuldarlığın artırılmasına xidmət etməklə yanaşı, həm də bu sahənin zəhmətkeşlərinin işini xeyli asanlaşdırıb. Həsən Rəşidovun ölkəmizdə tətbiq etdiyi bu yenilik hazırda sınaq mərhələsindədir və arıçılara xeyli üstünlüklər qazandırır. Köçürməyə çox rahatdır. Gəldin, qoşub aparırsan istədiyin yerə. Məhsuldarlığıdır həmçinin. Təbii ki, arı yaz inkişafında o biri arılardan üstün inkişaf edirsə, bu mövsümə demək olar daha tez hazır vəziyyətdə olur. Hər kasetə 8 gedir, hər ailədə də 4 kaset var, demək 30 gram gedir. Keçən il bunlardan mən 2 dəfə bal götürdüm, dedim, 2 kaset bal götürdüm. Hər ramkanı da 2 kilodan hesablasək, 16 kilo. 16-20 kilo arası bal verir hər kaset. 30-35 kilo bal götürdüm. Bu il biraz yaxşı gəlmədi yazda, yağışdı, soyuqlar olduğu üçün. Bir az akasiyada işlədi, 1-2-3 gün biraz yağdı. İndi də 1-2 gündə arı başlayıb işləməyə. Digər arılardan fərqli olaraq pavilyon sistemində bir arı ailəsinə 32 bal ramkası yerləşdirmək mümkündür. Zəhmətkeş bu qaydanı hələ ki Karpat arı cinsləri üçün tətbiq edib. Ümidlərini doğrulacağı təqdirdə digər arı ailələri də pavilyon formasına köçürüləcək. Xaçmaz rayon statistika idarəsinin 2016-cı ilin 1 yanvar tarixində olan məlumatına görə rayonda 17 arıçılıq təsərrüfatı mövcuddur. Arı ailələrinin sayı isə 500-ə yaxındır. Şabran rayonunda isə arıçılıqla məşğul olan 147 təsərrüfat və 2062 arı ailəsi var. Quba rayonu üzrə arı ailələrinin sayı isə 7241 təşkil edir. Sərvar Abdullayev, Yusif Məmmədov, Xaçmazdan xüsusi olaraq aqronom üçün.